Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Azərbaycanda daha 64 adamda koronavirus aşkarlandı. Xüsusi karantin rejiminin gücləndirilməsi tədbirlərinə daxili qoşunlar da cəlb edildi. Almaniyada yaşayan azərbaycanlılar koronaviruslu xəstələrin sayına görə dünyada ilk 5-likdə olan ölkədəki durumdan danışdılar. Azərbaycanda orduya çağırış mayın 31-nə dək uzadıldı. Ermənistanda isə daha 2 əsgərdə koronavirus aşkarlandı. Azərbaycanda koronavirusa yoluxan xəstələrin sayı artmaqda davam edir. Bugün daha 64 nəfərdə koronavirus aşkarlanıb. Ölkədə xüsusi karantin rejimi də gücləndirilib və bugündən martın 30-undan gücləndirilmə tədbirlərinə daxili qoşunlar da cəlb edilib. Daxili İşlər Nazirliyinin yaydığı məlumatda deyilir ki, daxili qoşunların hərbi qulluqçuları polis əməkdaşları ilə birgə sözü gedən tədbirlərin icrasına cəlb ediliblər. Koronavirusla bağlı ölkədən və dünyadan ən son xəbərləri həmkarım çatdırır. Azərbaycanda koronavirusa yoluxanların sayı ümumilikdə 273 nəfərə çatıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, indiyədək onlardan 26-sı sağalıb, 4 nəfər vəfat edib, 243 nəfər isə xüsusi həkim nəzarətindədir. Müxtəlif karantin zonalarına yerləşdirilən 4085 nəfərin müayinəsi isə davam etdirilir. Qeyd edək ki, martın 29-undan Azərbaycanda xüsusi karantin rejimi gücləndirilib. Yeni qərara əsasən Bakı metrosu səhər saat 7-dən 9-a və axşam saat 5-dən 8-ə dək fəaliyyət göstərir. Bu arada sosial şəbəkələrdə bu qərardan sonra metro stansiyalarda sıxlıq yaranması ilə bağlı məlumat və fotolar paylaşılıb. Bakı metropolitininin mətbuat xidmətindən isə bildirilib ki, sərnişinlər yalnız xüsusi zərurət yarandığı halda həm də bir-birindən məsafə saxlamaqla metrodan istifadə olunmalıdır. Çünki metro yeraltı qapalı nəqliyyat vasitəsidir. Dezinfeksiya işlərinə baxmayaraq orada virusun yayılması üçün mümkün şərait var. Bakı metropoliteni bunu nəzərə alaraq nəzarət mexanizmini daha da gücləndirib. Metro stansiyalarının girişində sərnişinlərin hərəkəti bir qədər də məhdudlaşdırılıb, hərəkəti tənzimləyən istiqamətləndiricilər qoyulub. Bundan başqa, sərnişin axını çox olan bir neçə stansiyada xüsusi səs gücləndiriciləri ilə ilanlar veriləcək. Həmçinin Azərbaycanda bərbərxana və gözəllik salonlarının fəaliyyəti dayandırılıb, amma avtomobil təmir sexləri, avtomobil hissələri mağazaları, tikinti materialları mağazaları, kimyəvi təmizləmə məntəqələri və zoomağazaların fəaliyyətinə heç bir məhdudiyyət qoyulmayıb. Xüsusi karantin rejimi dövründə həmçinin supermarketlər, ərzaq mağazaları və aptiklər istisna olmaqla bütün ticarət obyektləri, kafe, restoran və çay evlərində xidmət dayandırılır, yalnız evə götürmə, çatdırma və onlayn satışlara icazə verilir. Həmçinin bütün bulvar, park və istirahət məkanlarına insanların sıxlığını tənzimləmək üçün giriş məhdudlaşdırılır. Koronavirus ötən ilin sonlarında Çinin Wuhan şəhərində peyda olub. Virus Çindən kənara çıxaraq artıq əksər dünya ölkəsinə yayılıb. Reuters-in məlumatına görə bu virusdan ən çox ölüm halı İtaliyadadır. 10700 nəfərdən çox. Ölü sayına görə ikinci yerdə İspaniya gəlir. 7300 nəfərdən çox. Çinin özündə bu virusdan 3300-dən çox adam ölüb. 41000-dən çox adamın yoluxduğu İranda isə bu virusdan indiyədək 2700 nəfərdən çox adam ölüb. Virusun ən çox yayıldığı ölkə isə ABŞ-dır. 143000 nəfərdən çox. Ölü sayı isə bu ölkədə 2500 nəfəri keçib. İndiyədək İtaliyada 97000-dən, İspaniyada 85000-dən, Çində 81000-dən, Almaniyada isə 63000-dən çox adam bu virusa yoluxub. Ümumilikdə son bir neçə ay ərzində dünyada bu virusa 737000-dən çox adam yoluxub. Virusdan ölənlərin sayı isə 35000 nəfəri keçib. 164000-dən çox adamsa sağalıb. Qalanları isə hazırda həkim nəzarətindədir. Dünyada koronavirusun ən çox yayıldığı ilk 5 ölkədən biri Almaniyadır. Burada xəstələrin sayı 63000-i keçib. Amma bununla belə bu virusdan ölənlərin sayına görə Almaniya birincilərdən deyil. Burada 550 nəfər koronavirusdan həyatını itirib, 16000-dən çox adam isə artıq sağalıb. Növbəti reportajda Almaniyada yaşayan azərbaycanlılar danışır bu ölkədə hökumətin və vətəndaşların koronavirusa qarşı necə mübarizə aparmasından. Almaniyanın paytaxtı Berlində yaşayan azərbaycanlı İlqar Vəliyev deyir ki, hökumətin qərarı ilə bayırda 2 nəfərdən artıq adam bir yerdə gəzə bilməz. İnsanlar arasında məsafə 1,5-2 metr olmalıdır. Marketlərdə xüsusi çizgilər çəkilib və o çizgiləri keçə bilmərsən, dükanlara 2-dən artıq alıcı girə bilməz. Və bir də mən özüm müşahidə eləmişəm ki, məsəl üçün, Səkidə gəzərkən insanların bir-birinə nə qədər ehtiyat etdiyini, İnsanların bir-birindən nə qədər uzaq gəzmək istədiyini görürsən, hiss edirsən. Bu əslində çox müsbət bir haldır ki,
İnsanlar qadağalara ciddi şəkildə riayət edirlər. İlqar Vəliyev deyir ki, Almaniyada ehtiyacı olmadıqca evdən bayıra çıxmamağa çalışırlar. Elə o özü də. Elə mən özüm də dünən istisna olmaqla 5 gündür evdə idim, özümü karantina almışdım. Çünki mən düşünürəm ki, ola bilsin mən gəncəm, cavanam, bəlkə də bu virusun simptomları məndə də var, amma özünü göstərmir. Amma mən özüm bilmədən digər insanları buna yoluxdura bilərəm. Ona görə maksimum şəkildə yəni evdən çölə çıxmamağa çalışıram. Və cəmiyyət özü də yəni bu təhlükəni hiss edir, dərk eləyir və buna daha rasional, məntiqli yanaşır. Almaniyada yaşayan başqa bir ictimai fəal Cəsur Sümərini deyir ki, bu ölkədə insanların evdə oturmasının bir səbəbi də dövlətin yardımıdır. İşsiz vətəndaşların ev kiraya xərclərini və kommunal xərclərini əvvəllər olduğu kimi dövlət ödəyir. Sahibkarlara isə 5000 avro yardım edilməsinə başlanılıb. Hökumət koronavirusla bağlı problemlərə görə 750 milyard avroluq yardım paketi təsdiqləyib. Cəsur Sümərin deyir ki, hazırda önəmli məsələlərdən biri də budur ki, xalqla hökumət arasında inam var. Yəni Alman cəmiyyətində ümumilikdə yəni panika yoxdur. Yəni insanlar bilirlər problemin ciddiliyini və rəsmilər də hesabatlıdırlar. Hər gün mətbuat konfransları keçirilir. Yəni istər Səhiyyə Nazirliyi, istər Səhiyyə Nazirliyinin nəzarətində olan deməli Robert Koch İnstitutu, hansı ki bu virus məsələlərlə məşğuldur, onların açıqlamaları, eyni zamanda Təhsil Nazirliyi, eyni zamanda da digər iqtisadiyyat və sənaye ilə məşğul olan digər qurumlar da vəziyyətlə bağlı, gerçək proseslərlə bağlı insanları məlumatlandırırlar. Martın 30-unu olan məlumata görə Almaniyada təqribən 62 min yoluxma halı qeydə alınıb, 9 min adam sağalıb, 541 nəfər vəfat edib. Dövlətin sahibkarlara və az təminatlı ailələrə yardımından söhbət düşmüşkən, indi Azərbaycanda ən çox sual olunan məsələlərdən biri məhz koronavirusla mübarizə fonduna yığılan pulların təyinatı, başqa sözlə necə xərclənəcəyi, kimlərin payına buradan yardım düşəcəyi ilə bağlıdır. Bu arada son rəsmi açıqlamaya görə koronavirusla mübarizə fonduna 100 milyon manata yaxın iyanə toplanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən isə bildiriblər ki, prezidentin sərəncamı ilə yaradılmış məşğulluq və sosial məsələlər üzrə işçi qrup tərəfindən vətəndaşların sosial müdafiəsi ilə bağlı təkliflər hazırlanıb və aidiyyatı üzrə təqdim olunub. Yaxın günlərdə bu barədə ətraflı məlumat veriləcək. Koronavirusla bağlı orduya çağırış müddəti 2 ay, mayın 31-nə dək uzadılıb. Bu barədə bugün, martın 30-unda Milli Məclisin plenar iclasında qərar qəbul olunub. Sözü gedən qərarın qəbulunda təşəbbüskar Prezident İlham Əliyevdir. Ordudan söz düşmüşkən, Dağlıq Qarabağa görə Azərbaycanla hərbi münaqişə şəraitində olan Ermənistanın ordusunda daha 2 nəfər də koronavirusa yoluxma halı aşkar edilib. Bu barədə Ermənistanın Müdafiə Nazirinin sözçüsü öz Facebook səhifəsində yazıb. Bununla da Ermənistanda bugünə dək 5 hərbi qulluqçu koronavirusa yoluxub. Azərbaycan ordusunda isə hələ ki belə bir halın olmasına dair rəsmi məlumat yoxdur. Bugünlük bu qədər. YouTube-da kanalımıza abunə olub videolarımızı orada da izləyə bilərsiniz. Sağ olun, azadlıqda qalın.